xalq artisti, professor, şöhrət və şərəf ordenli sənətkar Canəli Əkbərov. İllərdir ki, Azərbaycan muğamına xidmət edən Canəli Əkbərov xalq muğamlarımızda dəyişikliklər etməyin əleyhinədir. O, muğamı hər dəfə yaxşı oxumaq elə yenilikdir və muğam yeni ifalarda yenidir fikrindədir. Sənət aləminə gəlişi, musiqi müsabiqəsinə qatılmaqla başlayan Canəli Əkbərov Asəf Zeynalı adına musiqi məktəbinə 23 yaşında qəbul olub. Kiçik yaşlarında taxta parçasını tar əvəzi bağrına basan Canəli bəy o illəri xatırlayanda tardan ötürü ölürdüm, amma ifa edə bilmirdim deyir. Tarı olan həvəsi sayəsində Canəli Əkbərov illər sonra tarı elə mahir ifa etməyə öyrənir ki, hətta günlərin birində xanəndə atasını tarda müşayiət deyir. Canəli Əkbərov öz dünyasından olan bu və başqa maraqlı söhbətləri ilə mənim dünyamdadır. Oxuyaq, oxuyaq. Rica edirəm.
Ənəyə gülsənə ənəy dədə bir dədə həcən dənəy Səmavara ot salmışam Səmavara ot salmışam İstəkana gəl salmışam İstəkana